Heydər Əliyev. Heydər Əliyev amili həmişə bizim dövlətlər arası münasibətlərdə önəmli rol oynayıb və oynayacaqdır. Ona görə ki, o Moskvada yaşadığı və işlədiyi müddət ərzində Kremldə bu binada işlədiyi müddətində Sovet dövlətinin inkişaf etdirilməsinə böyük rəhbərlik edirdi. Onun nəzdində olan sahələrdən biri nəqliyyat sahəsi idi. Və biz BAM iştirakçılarına, bu tikinti layihəsində iştirak edən bütün insanlara, Rusiyanın nəqliyyat sahəsinə aid olan insanlara Heydər Əliyev üçün adını belə ehtiramla yada salmalarına görə Anqure qəsəbəsində Dəmiryolu vağzalı Heydər Əliyevin adını daşıyır. Buna görə sizə minnətdarı. O, uzun bir yol qət etmişdi. O vaxtlar dəmir yolu ilə vertolyotla Bratskdan Vladivostoka qədər, Naxodkaya qədər və 10 gün ərzində BAM iştirakçıları birlikdə həm pis günləri, həm yaxşı günləri bölüşmüşdü. Və o qaydanda mənim yaxşı yadımdadır ki, onun bu tikinti layihəsi miqyası çox böyük təsir başlamışdı ki, Sovet İttifaqı nəyə qadirdi və eyni zamanda BAM iştirakçılarının qətəli şəkildə, hətta daimi buzlaq dövründə, yolsuzluq şəraitində, meşə sahələrində öz həyatları risk altına altmaqla hər gün bir böyük iş görmüş olurdular və gələcək, Sovet İttifaqının gələcəyinin əsasını qoyaraq, bugün artıq Rusiyanın əsasını qoymuş şəxslər infrastrukturun unikal bir örnəyini yaratmışlar. Hansı ki, 50 ildən çoxdur ki, artıq bundan da artıq regional və beynəlxalq əməkdaşlığın yerinə yetirilməsinə xidmət edəcəkdir. Eyni zamanda Vladimir Vladimirovicə və Rusiyadan olan dostlarımıza minnətdarlığımı bildirmək istəyirəm ki, siz Heydər Əliyev üçün anadan olduğu 100 illik yubileyini qeyd etmişsiniz. Ona görə ki, ötən il və bu il Azərbaycanda və Rusiyada bu gün xüsusi ehtiramla qeyd olunurdu. Bu bizim ümumi tariximizdir. Biz buna böyük dəyər veririk və çox şadam onu qeyd etməyə ki, Rusiya-Azərbaycan münasibətləri bu möhkəm fundament üzərində qurulmuşdur. Dostluq, bir-birimizi yaxşı başa düşmək, bir-birimizə dəstək vermək və eyni zamanda məqsəd ətrafında birləşməyimizdir.